Qərb İttifaqı Ukrayna Prezidenti Vladimir Zelenskini əvəzləmək haqqında düşünür. Rusiya Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkin bununla bağlı açıqlama verib və onun sözlərinə görə səbəb Vladimir Zelenskinin qələbə qazanana dək Rusiya ilə müharibəni davam etdirməyin barışmaz tərəfdarı olması, döyüş meydanında zəfərlə bağlı verdiyi sözləri tuta bilməməsi və müxtəlif negativ hallardır. Zelenskini əvəzləyəcək potensial namizədlər siyasında isə Silahlı Qüvvələrin Baş Qərargahı rəisi Valeri Zaluşni, ordunun kəşfiyyat xidmətinin rəhbəri Kiril Budanov, prezident ofisinin rəhbəri Andrey Yermak, Kiyev meri Vitali Kliçko və prezidentin sabiq müşaviri Aleksey Aristoviç var. Русские и украинцы это